أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم İnsanın xoşbəxtliyi onun qəlbinin səmimiyyətindən, paşlığından asılıdır. Çünki xoşbəxtliyə gedən yol sıratal müstəqim, düzgün yol, Allah yolu, həmin o nurani olan yol, səmimiyyətli, nurani qəlblərin yoludur. İnsan şübhəsiz hər şeydən əvvəl öz daxilinə fikir verməlidir. Təəssüflər olsun, insanların ciddi problemlərindən biri də budur ki, hər bir şeyə diqqət yetirirlər, amma daxillərində gedən proseslərə o qədər əhəmiyyət vermirlər. Bir şey ki, ağıl etibarilə yəqinliyi var ki, insan ölümdən sonra pusluğa doğru getmir. Onun cismi aradan gedir. Yeni bir mərhələdə ruhla yeni bir aləmdə olur. Və o aləmin düzəni, qayda qanunu, yaşayışı birbaşa bu dünyadan asılıdır. Özünü bu dünyada islah edə bilsən, pak edə bilsən, nurani edə bilsən, xoş hal və əbədi bir həyatda əbədi xoşbəxtlik sənə nəsib olacaq. Sadəcə lazımdır ki, insan bu dünyanın məşəqqətinə, çətinliyinə, nəfsi istəklərinin qarşısında duruş gətirməyə səbr edə bilsin. Sadəcə səbr lazımdır, müvəqqəti bir dönəmdir, vaxtdır. Çox az bir vaxtdır insanın həyatı. Keçmişə baxırsınız, görürsün insan necə keçmişinə baxır, məsələn 50 yaşında bir adam baxır, deyir, elə bir 50 yaş dünən gəldi. 30 yaşında bir adam baxır, deyir, 30 yaş elə bir dünən gəldi. Görün, ömür elə həmin, bax, həmin o dəyər verir ya, dünən, elə bir dünən idi. O qarşıda 50 il, 20 il, 30 il nə qədər yaşayacaqsa, həmin necə o tez gələ, o da elə gələcək. Bir ömür ki, insan baxır ona deyirsə ki, elə bir dünən idi, dəyərmi ki, insan öz dinini sata, öz mənəviyyətini sata bu müvəqqəti bir dənə anlar üçün, müvəqqəti bir ləzzət üçün, dəyər dəyməz. Sadəcə təəssüf olsun ki, insan o axirəti görəndən sonra, yəqinə çatandan sonra, axirət aləminin həqiqətlərini bütün vücudu ilə hiss edəndən sonra peşmansılıq hissi bürüyəcək onu. Amma o peşmansılığın heç bir faydası olmayacaq orada. O İmam Əli Əleyhisselam deyirdi, pərdələr gözümün önündən götürülsə, yəqinimə heç nə əlavə olunmaz, inanma. O İmam Əli idi. Ona görə İmam Əli həyatında biz görürük, ədalətdən başqa bir şey yoxdur. Öz həyatında, özü ilə, cəmiyyətlə davranışında ədalət, amma ədalətlə bərabər mərhəməti də var idi. Ən çətin işlərə özü girərdi. Ən məşəqqətli işlərə özü səbr edərdi. Dünya malından, belə deyək də, ən zahidcə istifadə edən İmam Əli idi. Hətta oğlanları, əhl-i beyti, dostları da rahat idi. O bilirdi İmam Əli nə edirdi. O, axirəti yəqinlə inanmışdı, yəqinlə axirətə imanı var idi. O bilirdi gələcəkdə nələr olacaq. Necə insan məsələn görsə ki, bu yolu gedir, qarşıda quyuya düşə bilər, çətinlik ola bilər, o artıq öz ehtiyatını saxlayır. Tədbirini bilir. Bilməyən adamlar üçün necə gəldi gedirlər bu yolu. Ona görə də bizlərə deyilib ki, düşünmək lazım. Quran ayələri tədəbbür, düşünmək, Quran haqqında, yerin, göyün haqqında, Allahın yaradılışı haqqında, elə insanın özü haqqında, insan özü haqqında düşünək. Biz nə qədər böyük bir nimətdir bu düşüncə bizlər üçün. İnsan otura düşünək. İnan Allaha, insan düşünsə, elə bir şey yoxdur ki, onu bazarmasın. Sadəcə bir iman lazımdır, güc lazımdır, iradə lazımdır. Nəfslə, daxillə söhbət lazımdır ki, sən bunu bacararsan. Düşünürsən, düşüncə sənə yol göstərir. Ağıl əsasında olunan düşüncə nəfsi istəklər ki, ağıla hökmranlıq etmir. Ağılın kontrolunda olan o nəfsi istəklərdən qaynaqlanan düşüncə insanı sadəcə doğru aparır. İnsana xeyir işlərə insanı dəvət edir. Çünki hər bir insan istəyir ki, o xeyrə doğru getsin. Xeyrxah olsun.
Gözük keçən dəfə bir bəhsə qeyd elədi. Hamının içində bu şey var ki, biz Allahdan başqa heç nə qorxmuruq. Çox adam deyir bu sözləri deyir. Və əslində bu fitrətin sözüdür, insan daxilinin sözüdür. Doğrudan da ayıbdır bir insan üçün ki, Allahdan başqası ilə birindən qorxsun. Çünki daxil onu deyir ki, ayıbdır. Yerin göğün xaliqi qalıb, sən gör kimlərdən qorxursan. Qorxulası, əzəmətli varlıq varsa da Allah Taala'dır. Onu da öz etdiyin nöqsanlardan, günahlardan qorxmalısan. Bəli, onun ubuhətindən, böyüklüyündən, əzəmətindən də vücudun təvazükar hal almalıdır. Onun məhzərində özünü hiss eləsən, onun daima huzurunda özünü hiss eləsən, bütün həyatının sahələrində Allahın rəhmətini, nəzərini görsən, şübhəsiz ki, təvazükar olacaqsan. Amma Allah bəzi yerlərdə istəyər səndən ki, orada təşəbbür göstərəsən, orada mübarizə aparasan, sən orada Allahın dediyinə əsasən təşəbbür edə bilərsən. Amma qalan vaxtda tam təvazökar ola bilərsən. Amma təəssüflər olsun, biz bunu yaşamırıq. Nə ailələrimizdə yaşayırıq bunu, nə özümüzün fərdi həyatında, nə cəmiyyətdə o cür nə görsənir bu hal. Səbəbləri günahlardır. Günahlar insanların əl-qolunu bağlayır. Günah insanın iradəsini zəiflədir. Bəzən çox sual verirlər, bizə də verirlər. Niyə irademiz güclənsiz? Birinci növbədə insan günah etməməli, iradəsinin möhkəmlənməyi istəyirsə, zəifləməmək istəyirsə. İnsan özü ilə əhd bağlamalıdır Allah arasında. Heç olmazsa böyük günahlar ki var bizdən sadır olur, çıxır, o günahlara tövbə eləsin. Əziz İslam Peyğəmbər buyurur, təxəlləqu bi əxlaqillah. Çox böyük bir hədislərin məzmunlu, dərin məna yükünə sahib olan bir hədisdir bu. Əziz İslam Peyğəmbər buyurur ki, Allah əxlaqı ilə əxlaqlan. Görün, nə gözəl hədis. Allah əxlaqı ilə əxlaqlan. Yəni, görün, Allah Taala öz bəndələri ilə necə rəftar edir? Aləmlə necə rəftar edir? Onun nə əxlaqları var? Məsələn, Allah Taala bu qədər biz günah işlər görürük, bu qədər qəbahətimiz var, bu qədər yolumuzu azırıq, fitnə-fəsad törədir, amma yenə bizi bağışlayır. Yenə böyülü eləyir. Hansı bir varlığın qarşısında o cinayətlər törədilsəydi, o varlıq keçməzdim, amma Allahdır ki, rəhmətləri dəryalardan da böyüdür, hesaba gəlməz. Əzəməti, böyüklüyü haqqında düşüncələr onu vəsf edə bilməz. O Allah bizə həmin əxlaqı, həmin o xüsusiyyəti öyrədir ki, zəifin, mən necə zəifə güzəşdə gedirəm, sən də zəifə güzəşdə gedməzsin. Necə mən üzrxahlığı qəbul edirəm, necə mənim qarşımda kimsə gəlib tövbə edirsə, mən onun tövbəsini qəbul edirəm. Siz də, əgər mənim xəlifəmsizsə yer üzündə, mənim nümayəndəmsizsə, Peyğəmbərin bax hədisi bunadır ki, təxəlləqu bi əxlaqillah, Allah əxlaqı ilə əxlaqlanın. Bir mütalə eləməliyik, oxumalıyıq, biliklənməliyik, məlumatımız olmalıdır ki, o məlumatlar əsasında əməl edə bilək. Yoxsa məlumat olmasa, cəhalətlə heç ara qabağa getmək olmaz. İnformasiya olmalıdır, informasiyadan sonra əməl məqamı gəlir. O da aslı insanın qəlbinin nəyindən, paçlığından. Hətta mən sizə bir söz deyərdim, o qədər Allahın rəhməti genişdir, Allah Taala o əxlaqlı xüsusiyyətlər var, gözəl əxlaqlı xüsusiyyətlər. Onlara o qədər böyük əhəmiyyət verir. Məsələn, səxavətli olmaq, şücaətli olmaq, qeyrətli olmaq, hətta dindar deyil belə bir şey. Dini yoxdur bu adam, ateistdir. Amma səxavətli adamdır, əlaqçıq adamdır, qeyrətli adamdır, şücaətli adamdır. Ümumiyyətlə, bizim daxilimizdə olan hissləri Allah Taala qoyur ki, biz onların vasitəsini Allaha çataq. O səxavətdir, rəşadətdir, şücaətdir, ixlasdır, səmimiyyətdir, düzlüydür, sədaqətdir. Müsbət xüsusiyyətləri Allah Taala bizim daxilimizə qoyub, bunlar bizi Allaha aparan bir vasitələrdir. Yəni bunu biz özümüzdən demirik hədislərdə. Əziz İslam Peyğəmbərinə yaxınlaşır biri, bir nəfər Əziz Peyğəmbərə sual verir ki, qiyamət nə vaxt olacaq? İslam Peyğəmbəri onun cavabında buyurur ki, sən qiyamət üçün nə hazırlamsan? Hələ qiyamət soruşursan ki, qiyamət nə vaxt olacaq? Sən hələ dinəm görüm, qiyamət üçün nə hazırlamsan? Dedi, ya Rasulallah, elə bir namazım, orucum yoxdur. Yəni, çox abid deyiləm, çox ibadət eləyim, namazım, orucum yoxdur. Mənim ən çox qəlbimdə olan Allaha və sizə olan sevgimdir. Ən çox buna sahibəm. Peyğəmbər, Əl-İslam Peyğəmbəri buyurdu, elə isə qiyamətdə sevdiklərinlə məşğul olacaqsın.